Hazırda Badamdarda sürüşmə baş verən əraziyə Bakı Şəhər İcra Hakimiyyəti başçısının müavini Eldar Əzizov və baş nazirin müavini Hacıbala Abdalov gəlib. Hər iki vəzifəli şəxs jurnalistlərə açıqlama veriblər. Hacıbala Abdalov açıqlamasında qeyd edib ki, bu ərazidə tikilən evlər qanunsuzdur. Yolun aşağısında restoranda sürüşür, onun fəaliyyəti dayandırılıb, çayxana da təhlükəli yerdədir. Bir evdə qəzalı vəziyyətdə olduğu üçün sökülüb, vəziyyət çox gərgindir. Bugün səhər saat 9-dan sürüşmə artıb və davam edir. Köçürülən 11 ailə öz qohumlarının evlərinə gediblər. Müvafiq qurumlar rəy versə ki, burada yaşayış mümkün deyil, hamısı sökülecək. Amma burada kompensasiyadan söhbət gedə bilməz, çünki hamısı qanunsuz tikirlərdi. Onu tikənlər də bilir. Dedilər ki, bura sürüşmə zonasıdır, amma yenə tikirdilər. 2 gün öncə tikilən divar var burada. Bakı Şəhər İcra Hakimiyyəti və Sabayıl rayon İcra Hakimiyyətinə göstəriş vermişəm ki, qanunsuz tikililər sökülsün. Heç birinin sənədi yoxdur. Ki, biz heç nəyə baxmayaraq tikirik. Bugün də bunun arxasında bilirlər ki, tikinti olmaz, tikinti davam edir. İndi bu saat şəhər icra hakimiyyətinə və rayon icra hakimiyyətinə göstəriş verdim ki, geçsinlər onların hamısını söksünlər. Çünki heç bir sənəd yoxdur. Bu faktdır. Nəinki sənəd yoxdur. Əsas, ən böyük bəla ondadır ki, bu binaların heç birinin kanalizasiyası yoxdur. Bu gəlin tələsməyək də, burada alimlər iştirak edirlər, onlar bu prosesi müşahidə edirlər və nəticədə yəqin ki, rəsmi rəy təqdim olunur. Bəs o təpənin başındakı tikillərlə bağlı bir... Onlar artıq 10 illiklərlə dayanıb, bu yeni tikillər deyil. Hər halda o vaxt onlara qərar verən adamlar da məsuliyyəti daşımalıdırlar. Və belə götürəndə yəqin ki, savadlı adamlardır. Bunlar bu landşaftı görəndə gərək götür qoy edərdilər. İlk dəfə bunu burada tikməyə məqsədə uyğundur ya yox. Burada sürüşmə vaxtı ilə də olub, bundan sonra da olacaq. Buranın landşaftı belədir.